Görmə qabiliyyətini əməliyyatsız, eynəksiz yaxşılaşdıran üsul. Dostlar, videomuza keçməzdən öncə kanalımıza abunə olmağı unutmayın. Dəstəyiniz mənim üçün çox önəmlidir. Uzun araşdırmalardan sonra bəlli olub ki, görmə qabiliyyətini ideallaşdırmaq üçün nə dərmanlara, nə də eynəyə ehtiyac var. Gün ərzində bir neçə göz hərəkəti ilə ən uzaq görən və ən yaxın görən insana çevrilmək mümkündür. Görmə qabiliyyətini yaxşılaşdıran bu gimnastikanı gün ərzində 10 dəqiqə yerinə yetirmək kifayət edər. 3-4 ay ərzində davam edəcəyiniz bu prosedur nəticəsində görmə qabiliyyətinizin necə gücləndiyini özünüz şahid olacaqsınız. Gimnastikanı ayaq üstündə yerinə yetirmək daha məqsədə uyğun sayılır. Bütün hərəkətlər üzü şimala yerinə yetirilməlidir. Bu müddət ərzində gözü tez-tez qırpmaq olmaz. 1. İşarət parmağınızın ucunu burnunuzun ucuna toxundurun. Gözünüzü qırpmadan başlarınızı barmaq ucunuzda cəmləyin, 2-3 dəfə dərindən nəfəs alın. 2. Barmağınızı qaşlarınızın arasına toxundurub, eyni hərəkəti yenidən yerinə yetirin. 3. Yenidən barmağınızı burnunuzun ucuna aparın. Barmağınızı burunla paralel istiqamətdə uzaqlaşdırıb yaxınlaşdırın. Dərindən nəfəs alaraq barmağınızı izləyin. Bu hərəkəti 3 dəfə təkrarlayın. Barmağınızı qaşlar arasında gətirib eyni hərəkəti yerdən yetirin. 5. Başınızı geriyə aparıb burnunuzun ucuna baxın. Dərindən nəfəs almağı unutmayın. Və sonda 6-cı, elə bu vəziyyətdə qaş arası nöqtəyə fokuslanmağa çalışın. Bu hərəkətləri edərkən başınız gicəllənə bilər. Həmçinin dərindən nəfəs alarkən təmiz oksigen və göz sinirlərini gücləndirdiyi üçün görmə qabiliyyətinizin də stabilləşdiyinin şahidi olacaqsınız. Sonda sizdən bir xahişim də var. Videonu bəyənib paylaşmağı və mənimlə fikrinizi bölüşməyi unutmayın.